Salam olsun izleyen herkese. Deməli, belə bir yaş məsələsi var. Asan məsələdir. İki qardaşın yaşları cəmi 48-dir. Birinci qardaş, ikinci qardaş yaşlarının cəmi 48-dir. 4 il sonra onların yaşları cəmi neçə olacaq? Deməli, birincinin də yaşı 4 vahid artacaq, ikincinin də yaşı 4 vahid artacaq. Olacaq 48 plus 4 vur 2. 48-in də 8-i toplayanda eləyəcək 56. Deməli, doğru cavabımız olacaq C variantı. Burada isə deyir ki, 4 qardaşın bugünkü yaşlarının cəmi 38-dir. Deməli, burada 3-cü qardaş, elə bunun üstə yazaq, 4-cü qardaş və yaşlarının cəmi 38-dir. 4-ünün yaşlarının cəmi. 5 il sonra onların yaşlarının cəmi neçə olacaq? Hər birinin yaşı 5 vahid artacaq. Deməli, üstə gəl. 4 vurulsun, 5 olacaq bunların yaşlarının cəmi. Bu da eləyəcək 58. Doğru cavabımız olacaq C variantı. Burada deyir ki, nənə ilə 5 nəvəsinin yaşları cəmi. Bir dənə nənə, bir də 5 dənə nəvəsi. Yaşlarının cəmi neçədir? 80-dir. 3 il sonra, 3 il, 5 nəfər burada var, bir də nənə var. 6. Hərəsi 3 yaş böyüyəndə yaşlar 6 vurulsun, 3 qədər böyüyəcək, artacaq, olacaq 98. Burada deyir ki, Əli ilə Gülnarın bugünkü yaşlarının cəmi 41-dir. Bugünkü 10 il sonraki yaşlarının cəmi neçədir? 2 nəfərdilər, 10 il sonra 2 vurulsun 10, 20 yaş yaşları artacaq. Deməli, doğru cavab olacaq 61. Burada deyir ki, 6 qardaşın 3 il əvvəlki yaşlarının cəmi 33 idi. Deməli, 6 qardaş var. 3 il əvvəlki yaşlarının cəmi neçə imiş? 33 imiş. Qardaşların 4 il sonraki yaşlarının cəmi neçədir? Bu da 4 il sonraki olsun. Hal-hazırda indi bunların yaşlarının cəmi neçədir? 33 üstə gələk. 6 vurulsun 3. Çünki 6 dənə 6 nəfər qardaşdılar. Bu indiki yaşıdır. Bunu hesablasa 6 dəfə 3 18, 33 üstə gələk 18 bərabərdir. 8-dən 3 1, 4 bu da 5, 51-dir. 4 il sonrakı yaşları isə 51 üstə gələk 6 vurulsun 4 olacaqdır. Çünki qardaşların sayı 6-dır. Bu da bərabərdir 51 üstə gələk 24 bərabərdir 5, bu da 7. Deməli, doğru cavab olacaq A variantı. Bu məsələdə isə deyir ki, Arif, Firuzə, bir də Həsənin yaşlarının cəmi 80-dir. Neçə il sonra onların yaşlarının cəmi 110 olar? 3 uşaq var. Üstə gələk 3 vurulsun N. Bərabərdir 110. Deməli, 110-dan çıxacaq 80-i, qalacaq 30. 30-da böləcək 3-ə düşəcək 10. Deməli, 10 ildən sonra bunların yaşlarının cəmi 110 olacaqdır. Deməli, bu məsələdə deyir ki, Natiq Təranədən 6 yaş böyükdür. Deməli, Natiq, bu da Təranə. Təranənin x yaşı varsa, Natiqin x plus 6 yaşı var. 8 il sonra yaşlarının cəmi 48 olacaq. Bu da 8 yaş böyüdü, bu da 8 yaş böyüdü və yaşlarının cəmi oldu 48. Natiqin indi neçə yaşı var? İndiki yaşı budur, x. 48-dən çıxırıq, 8, 8, 6, 22-sini qalır burada. 8-dən 2, 6, 26. Və 26-nı da bölür 2-yə. Çünki 2 nəfərin yaşını hesablamışdıq. Düşür 13. Deməli, hal-hazırda Natiqin 13 yaşı var. Burada deyir ki, Aynur Muraddan 10 yaş kiçikdir. Deməli, Aynur, bu da Murad. Muradın yaşı x isə, Anırın yaşı x minus 10-dur. Çünki kiçikdir. 4 ildən sonra, 4 il keçdi, burada da 4 il keçdi. Yaşlarının cəmi oldu 66. Anırın indi neçə yaşı var? Anırın indiki yaşı budur, x minus 10. Deməli, 66-dan çıxırıq. 4 ilə 4-ün cəmi 8-in, üstünə də gəlirik 10. Bu da eləyir 68. Sonra 68-i bölürük 2-yə, çünki 2 nəfərdən söhbət gedirdi. Düşür 34. Bu 34 Muradın yaşıdır. Bax bu, indiki yaşı. Aynurun yaşı isə ondan 10 vahid kiçikdir. Deməli, 34-dən də çıxırıq 10-u, qalır 24. Deməli, doğru cavabımız olur Y variantı. Deməli, bu məsələnin şərtində deyilir ki,
Atanın yaşı 2 il yaş fərqi ilə doğulmuş 4 uşağının yaşları cəminə bərabərdir. Deməli, ata, birinci uşaq, ikinci uşaq, üçüncü uşaq, bu da dördüncü uşaq. Dördüncü uşaq ən kiçik yaşda olandır. Bunu belə çəkin biraz. Dördüncü uşağın yaşı olsun 2. Onda əvvəlki bundan 2 yaş böyükdür. Bu da bundan 2 yaş böyükdür. Bu x plus 4'dür. Birinci uşağın da yaşı x plus 6'dır. Yəni, ən kiçik uşaq x yaşdadır. Ondan böyük olan 2 yaş ondan böyükdür. Bu da bundan 2 yaş böyük olduğuna görə plus 4, bu da plus 6'dır. Atanın yaşı uşaqların yaşları cəminə bərabərdir. Yəni, 1, 2, 3, 4, 2 plus 6 ilə 4, 10, bu da 2, 12. Aha. İndi deyək ki, ata 48 yaşındadır. Deməli, 4x plus 12 ifadəsinin qiyməti 48-dir. Deməli, buradan alırıq ki, 4x bərabərdir 36, x bərabərdir 9. Deməli, kiçik uşaq 9 yaşındadır. Onda bizdən hansı uşağı soruşur? Böyük uşağı. Böyük uşaq isə 9 plus 6, 15 yaşındadır. Cavabımız D olur. Burada deyir ki, Məmməd doğulanda anası 29 yaşındaydı. Deməli, Məmməd, bir də ana. Məmmədin x yaşı varsa, ananın x plus 29 yaşı var. Çünki ana Məmməddən 29 yaş böyükdür. 11 il sonra, bu da 11 yaş böyüdü, bu da 11 yaş böyüdü. 11 il sonra Məmməd ilə ananın yaşlarının cəmi 63 oldu. Buna görə Məmmədin bugünkü yaşı neçədir? Bugünkü yaşı x-dir. Deməli, 63-dən çıxırıq. 11, 11, 22, bu da 29. 51-ni qalır 12. Və 12-ni də böldük 2-yə düşür 6. Deməli, Məmmədin bugünkü yaşı 6-dır. Burada deyir ki, ana 28 yaşında olarkən üçəm uşaqları anadan olmuşdur. Deməli, ananın var 28 yaşı. Birinci, ikinci, üçüncü uşaqları anadan olmuşdur. Bunlar üçəm əkizlərdir. Əkiz yox, daha doğrusu üçəmdir. Yəni, yaşları eynidir. Bunda yaş x-dir, bunda yaş x-dir, bunda yaş x-dir. Deməli, bu da x yaş artmalıdır. Onda 28 plus x bərabər olmalıdır. 1, 2, 3. 3 x-ə. Buradan alıq 28 bərabər 2 x. Buradan alıq x bərabər 14. 14 ildən sonra. 14 ildən sonra ananın yaşı olacaq 28 üstə gələk 14 bərabərdir. 8, 4, 2, 1 yadda 42. Uşaqların da ya hər birinin 14 yaşı olduğuna görə 14-də 3 sıfırında neçə eləyəcək? 42. Deməli, doğru cavabımız olur B variantı. Bu məsələdə deyir ki, Əlinin yaşı Səbinənin yaşının 4 mislindən bir vahid azdır. Deməli, yazıram Əli, bir də Səbinə. Səbinənin yaşı olsun x. Əlinin yaşı Səbinənin yaşının 4 mislindən 4 vur x, minus 1, bir vahid azdır. Bunların yaşları cəmi də 54-dür. Deməli, tənliyimiz 4x minus 1 plus x bərabər 54 şəklindədir. Buradan aldıq ki, 5x bərabərdir 55-ə, x bərabərdir 11-ə. Səbinənin yaşı 11-dir. Əlinin yaşı isə 4 vurulsun 11, 44 çıxılsın 1, 43-dür. Görək, kimin yaşını soruşur? Əlinin yaşını. Əli neçə yaşındadır? Deməli, A variantı. Burada deyir ki, atanın yaşı Sənanın yaşının 4 mislindən 3 vahid kiçikdir. Kiçikdir. Aha, deməli, yazırıq burada ata, burada yazırıq Sənan. Sənanın yaşı x-sə, atanın yaşı Sənanın yaşının 4 mislindən, yəni 4 vur x-dən 3 vahid kiçikdir. Yaşlarının cəmi 57 olarsa, Sənanın atasının neçə yaşı var? Deməli, tənliyimiz bu şəkildə olacaq. 4x, bu da x, eləyəcək 5, 2, 0, 3, bərabər 57. Buradan alıq 5x bərabərdir 60, x bərabərdir 60-ı bölürük 5-ə düşür neçə? 12. 12 Sənanın yaşıdır. Bizdən kimin yaşını soruşur? Atasının yaşını. 4 vuraq 12, 48. 48-dən də 3 çıxırıq. Qalır 45. Deməli, doğru cavabımız olur C variantı.